وما أرسلنا من قبلك إلا رجالا نوحي إليهم فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. İbn-i Seymin rahimahullah buyurur ki, gərək insan ömrünü faydalı, salih əməllərlə keçirsin. Yoxsa sonra ölüm gəldiyi zaman keçirdiyi, faydasız, mənfəətsiz keçirdiyi vaxtına görə peşman olacaqdır. Çünki keçən hər bir vaxt, əgər insanı Allaha yaxınlaşdırmırsa, o bir xəsarət, bir ziyandır. Çünki faydasız, mənfəətsiz keçmişdir. Və buna görə də bu fürsətdən istifadə et, namaz qılaraq, zəkat verərək, zikirlə, Allahı zikr etməklə, Quran oxumaqla və Allaha tərəf yönəlməklə. Qəlbini daima Allahla et. Rəbbin sənin göydədir, sən isə yerdə. Onu unutma, Allahın zikrindən qafil qalma, dilinlə, əməllərinlə və qəlbinlə. Çünki dünya yoxa çıxacaqdır, qalan deyildir. Sən səndən əvvəl keçən keçmiş ümmətlərə bax, onlara nəzər sal. Hətta səndən əvvəl keçən dostlarına, yoldaşlarına bax. Onlar dünən səninlə bərabər idi, onlar da yeyir, içir, əylənirdilər. Bugün isə onlar öz əməllərinin gürovudurlar. Və bugün də sənin üçün gələcəkdir, dünya nə qədər uzun olsa da, qısa olsa da. Allah Teala buyurur, Ya eyyuhəl insan, innəkə kədihun ilə rabbikə kədhən fəmüləqi. Ey insan, sən Rəbbinə tərəf çalışıb, çabalayırsan, mütləq onunla görüşəcəksən, ona qovuşacaqsan. Və buna görə də, ey qardaşım, bu fürsətdən istifadə et və qiyamət günü nə mal dövlət, nə oğul uşaq fayda verəcəkdir. Yalnız Allahın hüzuruna salamat qəlblə gələndən başqa. Və Allah Teala'dan istəyirik ki, bizi də, sizi də Allahın hüzuruna salamat qəlblə gələnlərdən etsin.